Deməli, bugün bir məhkəmə başa çatdı. Bəli. Bu muzlularla bağlı məhkəmə idi. Amma sizin də söylədiyiniz kimi 91-93-cü illərdə Azərbaycanlı əsirlərə işgəncələr verən şəxslərin də məhkəməsi hazırda Yasamal rayon məhkəməsində aparılır. Onlara nə qədər cəza verilməsi nəzərdə tutulur? Çünki muzlu döyüşçü və insanlara işgəncə verənlər arasında müəyyən mənada yəqin ki, fərqlər qoyulacaq. Yəni, əslində məhkəmədə bu necə həll olunacaq? Qanunvericilik nədir bu istiqamətdə? Bilirsiniz, bunları hal-hazırda ittiham olunan maddələr, bu şəxslərlə bağlı ittiham olunan maddələr ağır cinayətlərdir və burada 20 ilədək azadlıqdan məhrum etmə və ya ömürlükdən azadlıq məhrum etmə ilə nəzərdə tutulacaq bunların hökm hissəsində. Artıq o məhkəmə istintaqında gedişində verilən ifadələrdən, qoyulmuş sübutlardan aparılmış araşdırmaya uyğun olaraq məhkəmə hökmünü verəcək. Mən indi həmin məsələ ilə bağlı münasibətimi bildirmə birbaşa olaraq və həm vəkil olaraq, həm hüquqşünas olaraq qanuna ziddir. Çünki məhkəmə istintaqı gedir. Səhvən şərh verə bilərik, bir fikir söyləyə bilərik ki, qanunvericiliyə uyğun olaraq, əgər tam bu maddələrlə ittiham hökmü verilsə, 20 ilədək azadlıqdan məhrum etmə və ya ömürlü azadlıqdan məhrum etmə ilə Nürnberq prosesindən danışdınız. Bu məhkəməni biz tarixdən kitablardan oxumuşuq və nasistlərə kifayət qədər ölüm, ömürlük və müəyyən cəzalar verildi. Bugün ermənilər ondan betərini elədilər və siz bu barədə deyiniz. Və Azərbaycanda yenə də həmin əsirlər var. Azərbaycanlı əsirlərə qarşı kifayət qədər bu nasist əməliyyatını həyata keçirilən onları hansı cəzalar gözləyir? Və yenə istərdim hüquq müstəvisindən də bu məsələyə baxasız. Çünki mənə elə gəlir ki, bu bugünkü məhkəmədən sonra yenə də dünyanın bir sıra ölkələri, ermənilər bizim üzərimizə gələcəklər. Birisi çox düzgün vurğuladınız. Mən sizi tarixin o retrospektiv hissəsinə qaytarmaqdım. 91-93-cü illər yaxın coğrafiyamızda bir çox münaqişələr olub, yəni bizim bu coğrafiyada. Yaxın Orta Şərqdə olub, Gürcüstanda olub və yaxın bu coğrafiyada keçmiş MDB ölkədə. Amma heç bir münaqişədə bu kimi işgəncələr, istirablar verilməyib. Bu tipli. Yəni ki, ermənilərin Azərbaycanlara həyata keçirdiyi, bizim əsirlərə verdiyi istirablardan və verdiyi işgəncələrdən nə Gürcüstanda baş verib bu, nə yaxın Orta Şərq münaqişələrində bu tipli istirablar baş verib. Və həqiqətən də müqayisədə düz vurğuluyursunuz. Nasistlərin erməniləri və hətta ermənilərin nasistlərdən betər. Çünki burada təkcə tarixə baxanda burada hamilə qadınların başına açdıqları oyunlar, uşaqların açdıqları oyunlar, üzərlərində nə bilim laboratoriya kimi istifadə etdiyi cürbəcür beyin baş skalplərinin çıxardılması kimi faktor ortaya vardır. Ya bu biz o işgəncələrin metodlarını heç ağlımıza gəlməyən işgəncə metodlarından da onlar istifadə ediblər. Və hesab edirəm ki, ümumiyyətlə bu məhkəmə prosesi, deyirəm, çox vacib olan məhkəmə prosesi onun açıq olması, yəni məhkəmə stenoqramının açıq olması və biz orada zərər çəkmiş şəxsləri ağırlı-acılı da olsa biz eşidəcəyik onların oradakı verdiyi ifadələr və bu bütün kütləvi informasiya vasitəsilə, yəni beynəlxalq açıq olacaq ki, bunların başlarına bu iki şəxslər nələr gətirib.